Azərbaycan xalqı itirilən bütün tarixi torpaqlara qələbədən sonra yeni nəzərlərlə baxır. Zəfərə gedən 27 illik uzun yoldan fərqli olaraq İravana, Göyçay məhəlləsinə Zəngəzurə qayıdış qısa vaxtda mümkün ola bilər. Bunu Milli Məclisin iclasında parlamentin İnsan hüquqları komitəsinin sədri Zahid Oruş dedi. Onun fikrincə prezident İlham Əliyevin itirilmiş torpaqlara yeni məqsədlər və milli hədəflər kimi yanaşması da bunu sübut edir. Ölkə rəhbərinin ustad Hələskərin 200 illik qubileyinin keçirilməsinə dair sərəncamında deyilir. Azərbaycanlıların əzəli yurdu Göykəmlə alında Ələskərin qəbrüstü abidəsi qucaldılmışdı. Həmin əzəmətli büst Ermənlər tərəfindən dağıdılsa da milli mədəni varlığımızın tərkib hissəsinə çevrilmiş o irs yaşamaqdadır. Həqiqətən də bir xalqın mədəni varlığının və mənəvi sərvətlərinin qorunub saxlanması qaydışın birinci şərtidir. Bu yerdə xatırladaq ki, böyük zəirin, bülbülün büstləri də Ələskər kimi öz yurdundan uzaq salınmışdı. Tunç heykəllər də bizimlə birləcək 100 illərin döyüşünə aparır və öz mərtəbələrini döndürlər. Hal bu ki, Ermənistanın Azərbaycan da doğulan tarixi şəxsiyyətləri Sovet generallarıdır və onların nailiyyətləri yalnız söydükləri Stalin məktəbinə məxsusdur. Komitə sədri dedi ki, 30 illik aylıqdan sonra çoxəsrlik tarixi irsin və milli yaddaşın daşıyıcıları olan minlərlə göyçə sakini Müdafiə Nazirinə və Qarabağda sülh yaradıcı missiyaya rəhbərlik edən Rüstəm Muradova müraciət ediblər. Son 3 ayda azad olunan ərazilərin mədəni irsini, dini abidələrini qorumaq adı altında ölkəmizə münasibətini 180 dərəcə dəyişən UNESCO-dan fərqli olaraq göçəllər doğulduqları yurdları yalnız insani duyğularla ziyarət etmək istəyirlər. Rusiya hərbi qüvvələri mandatlarına uyğun olaraq Erməni keşişlərinin xudavəngə Kəlbəcər yurduna gəlişinə bələdçilik edir. Hal bu ki, ziyarətçilər içərisində rahib libası altında rütbəli zabitlərin olduğundan şübhə yoxdur. Rus hərbi kontingenti son 3 ayda bölgədə 1400 hektar ərazinin, 443 kilometr yolu, 1361 evi, 24453 partlayıcıdan təmizləyiblər. Təqdir olunacaq hadisədir. Bizim üçün müqəddəs olan torpaqlara ruzu bərəkət deyil, minallar əkən qədim bir xalqın dırnağırası, qədim bir xalqın nazirləri Ermənistandan Xan kəndinə qanunsuz və təhlükəli yollarla gəldikləri halda On minlərlə İrəvanlı, Göyşərlilə, Zəngəzurlu qanunu və minasız yollarla öz tarixi yurdlarına baş qaymək istəyirlər. Mən parlament üzvü kimi Göyçə məhəlləsinə, sonra Abbasqulu bəyin yurduna getmək istəyirəm. Qoy UNESCO öz nizamnaməsinə sadiq qalaraq bizim və soydaşlarımızın da əcdadlarının irsinə dönüşünü təmin eləsin. Millət vəkilinin sözlərinə görə belə müraciətlərin sayı getdikcə artır.